Salam, hər vaxtınız xeyir. Geosiyasətin növbəti buraxılış efirdədir. Biz keçən dəfə Avropanın təhlükəsizliyində mühüm rol oynayan NATO-dan danışmışdıq. Vahid Avropa ailəsində yer alan ölkələrin əksəriyyətinin Şimali Atlantik Alyansına üzv olması baxımından bugünkü verilişimizi iqtisadi cəhətdən planetin ən güclü subyektlərindən sayılan Avropa İttifaqının yaranmasına, genişlənməsinə və burada mövcud olan problemlərə həsr etmək qərarına gəldik. Bu kontekstdə təxminən 10 gün əvvəl Aşbadakı Rusiya nümayəndə heyətinə səlahiyyətlərinin qaytarılması faktı da Ümumavropa evində vahid mövqeyinin olmadığını bir daha göstərmiş oldu. 28 ölkəni birləşdirən dövlətlərarası və dövlətlərüstü təşkilat olan Avropa İttifaqı həm beynəlxalq qurum, həm də dövlət əlamətləri daşıyan dünyada yeganə təşkilatdır. Bəzi məsələlər İttifaqın ümumi institutları, bəziləri isə üz dövlətlərin nümayəndələrinin razılaşması ilə qəbul edilir. Hələ 16-17-ci əsrlərdən gündəmə gətirilən Vahid Avropa ideyası 20-ci əsrin əvvəllərində daha geniş şəkildə təbliğ olunmağa başladı. Birinci Dünya Müharibəsi ərəfəsində Alman İmperatoru II. Wilhelm Berlinin diktəsi altında və ABŞ-ın təsirindən tam müstəqil olan Vahid Avropa ştatlarının yaradılması zəruriyyətini qeyd edirdi. 1923-cü ildə isə Avstriya-Macaristan qrafı Richard Kalergi Almanya, Fransa və digər böyük dövlətlərlə müharibələrə son qoyulmasını Pan-Avropa adlı bütün qitəni birləşdirəcək konfederativ dövlətdə görürdü. Vahid Avropa ideyası 2-ci Dünya müharibəsindən sonra daha da aktuallaşdı. Müharibənin qlobal miqyası fəsadları Avropalı liderlərin yenidən sıx əməkdaşlıq, ümumi səylər və müştərəklik vasitəsilə dünyada sülhə, Avropada isə sabitliyə və rifaha zəmanət verilməsi strategiyası ətrafında birləşməyə sövq etdi. 1946-cı ildə ABŞ-a səfərə gələn Richard Kalergi, sülhdən sonra Avropada federalizm ideyasının yayılmasında Vaşinqtondan dəstək istəyir və buna müəssər olur. 1947-ci ildə çıxan anonim məqalədə isə məhz kommunizm ekspansiyası təhlükəsi qarşılığında Avropanın vahid subyekt halında həmrəyliyi zərurəti vurğulanırdı. Əslində, müəllifi soyuq müharibənin arxitektoru George Kennan olduğu bildirilən məqalə, birinci mərhələdə İngiliz-Amerikan qoşunları tərəfindən azad edilən Qərbi Avropa ölkələrini birləşməyə çağırırdı. İkinci mərhələdə isə Sovet təsirindən çıxarılacaq Mərkəzi və Şərqi Avropa ölkələrini Birləşmiş Avropa ştatlarına daxil etmək nəzərdə tutulurdu. Beləliklə, 2-ci Dünya müharibəsindən sonra bir çoxları tərəfindən dəstəklənən Vahid Avropa ideyasının reallaşdırılmasının yolları barəsində düşünülürdü. Münaqişələrə son qoymaq və Sovetlər nüfuzunu zəiflətmək üçün Birləşmiş Avropa təklifini dəstəkləyən Böyük Britaniyanın baş naziri Winston Churchill-ə görə bu istiqamətdə ilk addım Almaniya və Fransanın əməkdaşlığı ilə atılmalı idi. Çünki onların iştirakı olmadan Vahid Avropa ideyası baş tutmayacaqdı. Vahid ailədə yer alan kiçik ölkələr də böyük dövlətlər kimi yüksək çəki qazanaraq beynəlxalq münasibətlərdə nüfuza yiyələnəcəklər. Churchill-in bu prinsiplərə söykənən Surixdəki çıxışı Vahid Avropanın yaranmasına öz töhfəsini verdi. Birliyin formalaşmasında ilk addım 1950-ci ilin mayında Fransa ilə Almaniya Federativ Respublikası arasında ümumi kömür və pola sənayesinin yaradılması barədə müqavilənin imzalanması oldu. Bir il sonra Paris sazişi 6 dövlətin, Fransa, Almaniya, Belçika, İtaliya, Hollandiya və Lüksemburgun bu quruma üzvlüyünü rəsmiləşdirdi. 1957-ci ildə gömrük birliyi barədə imzalanan Roma sazişi dövlətlərarası ticarəti əngəlləyən maneələri aradan qaldırdı və dinc məqsədli nüvə proqramlarının inkişafına start verdi. Beləliklə, Avropa İqtisadi Birliyi və Avroato meydana gəldi. 1992-ci ildə imzalanan Maastricht müqaviləsi isə postkommunizm dövrünün Avropa İttifaqının inkişafı yönündə atılan ən önəmli addım oldu. Əslində, birliyi bəşəriyyət üçün mükəmməl model sayılmasa da,
Onun uğurları digər regionlar üçün nümunə kimi qəbul edilməsinə ciddi zəmin yaradır. Bu baxımdan Avropa İttifaqının cazibəsini şərtləndirən amilləri nəzərdən keçirilməsi çox vacibdir. Əvvəla dövlətlərin bərabər hüquqluluğu şərti ilə regional inteqrasiya prosesi ilk dəfə Qərbi Avropada baş tutub ki, bu da eyni hüquqlu və qarşılıqlı faydalı inteqrasiyanın bariz nümunəsidir. Avropa inteqrasiyası nəticəsində üzv dövlətlərin sosial-iqtisadi, siyasi-mədəni həyatında cərəyan edən proseslər vahid ölkənin ayrı-ayrı regionları arasındakı mövcud münasibətlərdən demək olar ki, heç nəylə fərqlənmir. Bütün sahələrin idarə olunmasında, onların fəaliyyət prinsiplərinin və istiqamətlərinin müəyyənləşdirilməsində həlledici rol milli qurumları yox, dövlətlərarası orqanlara məxsusdur. Avropa İttifaqının təcrübəsi göstərir ki, iqtisadi birliyi son nəticədə dövlətlərin daxili və xarici siyasət, müdafiə və təhlükəsizlik məsələlərinin ümumi mərkəzdən idarə olunması tamamlayır. İnteqrasiyanın ilk iki mərhələsində birlik ölkələri arasında azad iqtisadi ticarət zonasının və gömrük ittifaqının yaradılması, vahid tariflər və vergi sisteminin təsis olunması, ittifaq üzvlərinin xarici aləmlə iqtisadi ticari əlaqələri vahid siyasət və tarif əsasında aparması bunun əyani sübutudur. İnteqrasiyanın üçüncü mərhələsində eyni addımlar artıq təkcə ticarət üçün deyil, kapital qoyuluşu və işçi qüvvəsinin hərəkətinə də şamil olunur. Bununla da birlik ölkələrində istehsalın milli sərhədləri keçməsi baş verir. Bu mərhələdə artıq iqtisadi varlıq və fəaliyyət milli dövlət mənsubiyyətindən ittifaq mənsubiyyətinə transformasiya olunur. Dördüncü mərhələ ölkələr arası əlaqələrin daha da dərinləşməsi nəticəsində vahid iqtisadi valyuta maliyyə siyasətin aparılmasını, sosial-iqtisadi həyatın tənzimlənməsi üçün vahid hökumətlər arası orqanların yaradılmasını şərtləndirir. İnteqrasiyanın son və ən yüksək mərhələsi siyasi inteqrasiya hesab olunur ki, bu da üzv ölkələr üçün vahid dövlətüstü siyasi institutların idarə etmə orqanlarının yaranmasını təmin edir. Maraqlıdır ki, Avropa İttifaqı daxilində gedən inteqrasiya proseslərinə münasibətdə daim rəqabət aparan iki cərəyan mövcuddur. Avrofil və yaxud Avropa Pərəz adlanan qüvvələr ittifaq daxilində daha dərin inteqrasiyanı və get-getə daha çox səlahiyyətlərin üzv dövlətlərdən alınıb ümumi idarə etmə strukturlarına verilməsini təklif edirlər. Avroskeptiklər və ya inteqrasiya proseslərinə şübhə ilə yanaşanlarsa, milli maraq dairəsi sayılan sahələrdə səlahiyyətlərin ittifaq orqanlarına verilməsinə qarşı çıxırlar. Bununla belə vahid Avropa strategiyası həqiqətən də inqilabi mahiyyətlidir. Çünki tarixən milli təcridçilik və qanlı savaşlar meydanı olan Avropa indi sülh və əməkdaşlıq məkanına çevrilib. Radikal islahatlar, idarə olunan bazar iqtisadiyyatının, sosial əməkdaşlığın yeni formasının yaranması, qanunun aliliyi və insan haqlarının hüquqlarının təminatının güclənməsi dövlətlər arasında qarşılıqlı etimadı artıraraq inteqrasiyaya stimul verməklə qoca qitədə daxili sabitliyi möhkəmləndirdi. Qərbin Avrasiya istiqamətində genişlənmə siyasətinin bir sıra mühüm müddəaları Helford Mackinder, George Kennan, Joseph Pilsudski, Zbigniew Brzezinski, Aleksandros Petersonun və digər geosiyasətçilərin konsepsiyalarında öz əksini tapdı. Hartlin nəzəriyyəsinin banisi Mackinder dünyanı idarə etməyin Avrasiyadan başlayan yolunu Qərbin dominantlıq siyasətinə istinadən əsaslandırmış, George Kennan isə eyni paradigmanı bir qədər fərqli interpretasiya ilə Amerika Birləşmiş Ştatlarının qlobal siyasətinə şamil etmişdi. Onun işğalı və təcavüzkarlığı önləmə siyasətini şərtləndirən nəzəri müddəaları Rusiyanı Avrasiya geosiyasəti mərkəzindən kənara itələmək və bu regionda Amerikanın mövqeyini möhkəmləndirmək geostrategiyası üzərində qurulub. Köklü şəkildə işlənib hazırlanmış konsepsiyalar çərçivəsində addımlar atan Qərb, ötən əsrin 80-ci illərinin sonundan başlayaraq Rusiya sərhədlərinə tərəf genişlənmə siyasətini özünün əsas hədəflərindən biri kimi seçib. Ümumilikdə isə mövcudluğu tarixində 6 genişlənmə mərhələsi yaşayan Avropa İttifaqının əsas hədəfi Şərqi Avropanın da kontinental Avropa geosiyasi məkanına daxil edilməsi olub. Bu baxımdan Aralıq, Qara, Baltik, Şimal dənizlərinə və eyni zamanda Dünya okeanlarına çıxışları olan Şərqi Avropa dövlətləri, Almanya, Fransa və okeanın o tayındakı transmilli təşkilatlar üçün əhəmiyyətli coğrafi mövqe rolunu oynayırdılar. SSR-nin süqutundan sonra bir sıra Avropa dövlətləri və təşkilatları tarixən Şərq sivilizasiyalarının təsiri altında olan Şərqi Avropa xalqları ilə genişləndirməyə başladılar.
Avropada təhlükəsizlik və əməkdaşlıq müşavirəsi artıq 1991-92-ci illərdə postsovet respublikalarını öz sıralarına cəlb etməklə, onları Avropanın təhlükəsizliyinin və sabitliyinin təminatında müstəqil subyektlər kimi tanıdı. Sözü gedən kontekstdə Helford Mankindirin Şərqi Avropaya nəzarətin dünya ağalığına yol açması müddiasına söykənən Brüssel və ABŞ, ötən əsrin 90-cı illərin əvvəllərindən bu tezisi reallaşdırmaq istiqamətində ardıcıl siyasət yürütməyə başladılar. Əslində, şərqdə, cənub-şərqdə və şimal-şərqdə yerləşən Avropa ölkələrinin özləri də müəyyən səbəblərə görə Avropa İttifaqının genişlənmə siyasətində maraqlı idilər. Belə ki, soyuq müharibənin bitməsindən sonra ayrı-ayrı ölkələrdə hakimiyyətə gələn avtoritar liderlər, bölgə ölkələrinin sosial-iqtisadi inkişaf səviyyəsinin çox aşağı olması, durğunluq, insan haqları və azadlıqlarının təminatı sayəsində atılmalı olan addımlar Avropa İttifaqını keçmiş sosializm bloku üzvləri üçün cəlb edici edirdi. Birliyə daxil olmayan hissələrdə isə realizm nəzəriyyəsinin bir müddətlik böhranı ölkələrin kommunizm avtoritarizmindən demokratik parlamentarizmə keçidi də öz növbəsində Avropa İttifaqının genişlənmə prosesini qaçılmaz edirdi. Nəticədə Şərqi Avropanın Macaristan, Kipr, Latviya, Litva, Estoniya, Malta, Polşa, Slovakiya, Sloveniya, Çexiya kimi dövlətləri 2004-cü ildə ittifaqa üzv oldular. Bu siyahıya 2007-ci ildə Bolqarıstan və Ruminiya, 2013-cü ildə isə Xorvatiya əlavə olundu. Avropa Birliyinin keçmiş sosialist düşərgəsi və hətta Sovet Respublikaları hesabına sürətlə genişlənməsinə baxmayaraq, 1987-ci ildən vahid Avropa ailəsinə üzv olmaq, 1999-cu ildən isə adı ittifaqa namizədlər sırasına daxil edilən Türkiyəni hələ də Brüssel gözləmə mövqeyində saxlayır. Təsadüfü deyil ki, Avropa İttifaqı özü etməsə də onu açıq-aşkar qapalı xristiyan klubu adlandırırlar. Ənənəvi biz və onlar prizmasından yanaşanda Avropalıların çoxu getdikcə güclənməkdə olan Türkiyəni bizlərdən olmayanlar kateqoriyasına aid edirlər. Ankaranın özlərinə götürdüyü öhdəlikləri ardıcı sürətdə yerinə yetirməsinə rəğmən yeni-yeni bəhanələr uyduran Brüssel Türkiyəni ittifaqın kəndarında saxlayır ki, bu da Avropanın səmmiyyətinə türklərin şübhə ilə yanaşmasına ciddi zəmin yaradır. Türkiyənin NATO çərçivəsində oynadığı konstruktiv rol, habelə terrorizm əleyhinə mübarizədə qətiyyətli siyasəti onun vahid Avropa ailəsində yer almasının nə dərəcədə aktual olduğuna dəlalət edir. Lakin birliyin 2000-ci illərdəki genişlənməsində Şərqi Avropa və Baltik Respublikaları ilə bərabər hətta Kipr və Maltanın da üzv qəbul edilməsi Türkiyə qarşısında potensial imkanlar açsa da onun ittifaqa daxil olmasına yaşıl işıq yandırılacağı inandırıcı görünmür. Əslində, Avropa-Türkiyə münasibətlərində nəzərə çarpan bu məntiqsizlik həm tarixi, həm də geosiyasi maraqlarla bağlıdır. Belə ki, ittifaqda liderliyə ələ almış Almanya və Fransanın geosiyasi maraqları Ankaranın geosiyasi imkanları və iddiaları ilə tərs mütənasibdir. Bu mənada yalnız soyuq müharibə dövründəki ümumi maraqlar istisna təşkil edir. Almanya və Fransa çoxdandır ki, Amerika Birləşmiş Ştatları və Rusiyanın onların maraqlarına cavab verməyən geosiyasi mərkəzlər olmasını nəzərə alaraq, ittifaq daxilində bir sıra islahatların aparılmasına çalışırlar. Vaşinqtonun iqtisadi-siyasi rıçaqlarından ehtiyatlanan Berlin və Paris buna yumşaq formada nail olmaq istəsələr də, indiki mərhələdə onların bu məqsədi reallaşdırmaq imkanı demək olar ki, sıfıra bərabərdir. Ən azından Amerika Birləşmiş Ştatlarında oturan iqtisadi güclərin bu dövlətlərin başçılığı altında Avropanın Ağ Evdən asılı olmayan bir güc mərkəzinə çevrilməsinə xeyir-dua verəcəkləri inandırıcı görünmür. Amma 2010-cu ildən bəri bu yöndə müəyyən cəhdlərin tez-tez müzakirə predmetinə çevrilməsi də faktdır. Məsələn, 2012-ci ilin sentyabrında Avropa İttifaqı ölkələrinin xaricişlər nazirlərinin görüşündə birlik daxilində bəzi islahatların zəruri olduğu vurğulanıb. Söhbət ittifaqda hakimiyyətin kəskin şəkildə mərkəzləşdirilməsi, prezident və xaricişlər naziri postlarının təsisatı və ümum Avropa ordusunun yaradılması ideyalarından gedir. Avropanın öz ordusunu yaratmaq təklifləri son zamanlar tez-tez hallandırılır. Ekspertlərə görə bu ideyanın arxasında
Paris və Berlin tərəfindən Vaşinqtona etimadın xeyli azalması faktı dayanır. Bu kontekstdə ötən ilki çıxışlarının birində Fransa prezidenti Emmanuel Macronun Avropa üçün Rusiya və Çinlə yanaşı ABŞ-dan ola biləcək təhlükədən söz açması çox maraqlıdır. Fransa prezidentinin ritorikasını dəstəkləyən Almanya kansleri Angela Merkel isə Avropada müharibənin mümkünsüzlüyünü dünyaya sübut etməli olduqlarını bildirib. Dəmir Leydinin fikrincə, bunun üçün mükəmməl ordunun yaradılması və silahlanma çox vacibdir. Bununla bərabər, Avropa ABŞ-ın təhlükəsizlik sistemindən və silahlarından asılılıqdan qurtulmalıdır. İttifaq məkanında islahatların vacibliyinin zərurəti barədə verilən bəyanatlar birliyin beynəlxalq miqyasda müstəqil subyekt kimi çıxış etmək iddiasından qaynaqlanır. Lakin Avropa daxili ziddiyyətlər bu istəyin reallaşmasını ciddi şəkildə əngəlləyir. Orası da var ki, Avropa İttifaqı vaxtaşırı müəyyən böhran halları ilə üzləşir. 2005-2009-cu illərdə İnsu Sanal, 2008-2009-cu və 2012-2013-cü illərdə iqtisadi maliyyə problemləri, son illərdə isə miqrasiya, ha belə Vaşinqton və Moskva ilə münasibətlərdə yaranan böhranlar Brüsselin mövqeyinə əhəmiyyətli dərəcədə xələl gətirib. Əksər ekspertlərə görə, iqtisadi inkişaf səviyyəsinə görə Qərbi Avropadan xeyli geridə qalan Mərkəzi və Şərqi Avropa ölkələrinin ittifaqa qəbul edilməsi ilə birliyin təməl prinsipləri sarsılıb və nəticədə həmrəylik anlayışı əvvəlki əhəmiyyətini itirib. İnteqrasiya prosesini əngəlləyən məqamlar sırasında üz dövlətlərin fərqli inkişaf tempinə və xarakterinə malik olması da var. Ha belə, azad bazarlar ümumi inkişafı simullaşdırmaqla yanaşı, dövlətlər arasındakı rəqabəti də gücləndirir. Bu isə öz növbəsində, iqtisadi inkişafda qeyri-bərabərlik yaradır və iqtisadi qeyri-bərabərlik siyasi qeyri-bərabərliyə də transformasiya olunur. Avropanın üzləşdiyi böhranlardan biri də köç dalğası və ittifaqın aparıcı dövlətlərinin rəhbərlərinin, təbirincə desək, multikulturalizm siyasətinin inflası uğramasıdır. Belə ki, Avropa İttifaqının da iştirak etdiyi Liviya və Suriyadakı vətəndaş qarşıdurması nəticəsində bu ölkələrdən və yaxın şərqdən böyük köç dalğasının Avropaya yönəlməsi birlik sıralarında yeni çatlar yaradıb. Bu kontekstdə ümumiyyətlə Avropa iki mühüm çağırış üzləşib. Birincisi, uzun əsrlər boyu milli identiklik üzərində qurulan Avropa cəmiyyəti böyük miqrant axınından sonra yeni həyat tərzinə keçmək məcburiyyətindədir. İkincisi, müsəlmanların Avropada yerləşməsi qərbdə fərqli dəyərlər sistemi formalaşdırmağa başlayıb. Hazırda əhalisinin ən azı 10%-ını əcnəbilərin təşkil etdiyi Avropada yaşayan demoqrafik böhran bu tendensiyanın daha da güclənəcəyinə şübhə yeri qoymur. Problemin digər tərəfi isə miqrantların etnokonfesional və mədəni mənsubiyyət baxımından fərqli dəyərlərin təmsilçiləri olmasıdır. Müsəlmanlardan əlavə uzaq şərqdən gələn miqrantlar da Avropanın yeni sakinləri arasında öz dəyərlərini qoruyub saxlayırlar. Bu reallıq, multikulturalizmin Avropa üçün artıq seçim deyil, məhz zərurət olduğunu sübut edir. Ailəsi gənc olan ölkələr üçün bu çağırış aktual görünməyə bilər, lakin Avropanın əksər aparıcı ölkələrində əhalinin qocalması və əmək qabiliyyətli əhalinin xüsusi çəkisinin azalması fonunda qitənin multikulturalizm ideologiyasından imtina etmək şansı demək olar ki, sıfıra bərabərdir. Son vaxtlar Avropada dəyərlər və inkişafla bağlı ideoloji qarşı duruma baş qızışdırmaqdadır. Fransalı həmkarını Avropada mövcud olan iki siyasi düşərgədən birinin lideri sayan Macaristan prezidenti Viktor Orban ittifaqın bugünkü vəziyyətində məhz Emmanuel Macrona və digər qərbi Avropa rəhbərlərini suçlandırır. İtaliyanın daxili işlər naziri Matteo Salvini isə bu yaxınlarda bizim Avropa iş, həyat, sağlamlıq və təhlükəsizlik hüquqlarının təmin edilməsinə əsaslanacaq. Maliyyəçilərin diktaturasına və miqrasiyaya son qoyulacaq bəyanatı ilə jurnalistlərə müraciət edib. Ekspertlərə görə belə məqamlar Avropa İttifaqında bir-birinə zidd mövqedə dayanan iki siyasi düşərgənin formalaşmaqda olduğunun sübutudur.
Bir tərəfdə ilkçiliyə, Avropa müstəsnalığını, xristiyan dəyərlərini müdafiə edən milliyyətçi, ultra-radikal, ifrat Avropaçı sağ populistlər, digər tərəfdə isə qloballaşma tərəfdarları, insan haqlarına üstünlük verən siyasi qruplar. Hazırda bu iki mövqə arasında tərəddüd edən ittifaqın siyasi gündəmi belə yanaşma çərçivəsində formalaşır. Bu reallıq özünü Brüssel-London münasibətlərində daha açıq göstərir. Vahid Avropanın ortaq viza sistemi və ortaq valyuta barədə ən önəmli layihələrinə qoşulmamış Böyük Britaniya Brexitli ittifaqdan daha da uzaqlaşır. Beləliklə də London bir növ qitənin üzləşdiyi problemlərdən özünü sığortalayır. Bu fonda Washington-Brüssel münasibətlərində müşahidə olunan gərginlik vəziyyəti daha da qəlizləşdirir. İtaliyanın NATO-dakı keçmiş nümayəndəsi Stefano Stefani qeyd edir ki, Avropa layihəsini inamsızlıq bürüyüb. Çünki Trump təşkilata saymazyana yanaşdığından ittifaq ondan nə gözləməli olduğunu bilmir. Beləliklə də öz-özü ilə savaşan Qərb nəticədə rəqibləri olan Çin, Rusiya və Türkiyənin mövqelərini gücləndirir. Digər tərəfdən isə Avropa, Rusiya, ABŞ qarşıdurmasının hərbi siyasi girovuna çevrilib. Bu mənada Ukrayna böhranı ilə bağlı Avropanın Vaşinqtonun yedəyində getməsi çox ibrətamiz nümunədir. Ukrayna böhranı da sübut edir ki, əslində Avropa İttifaqının genişlənmə siyasəti Vaşinqtonun tövsiyələrinə və xeyir duasına söykənir ki, bunun da əsas səbəbi Rusiya sərhədlərində ABŞ-ın diktəsi altında ittifaqın mövcudluğuna nail olmaqdır. Lakin hazırda bu geosiyasi kursun Qərbi Avropanın maraqlarını cavab verdiyinə şübhələr artmaqdadır. Avropanın sonsuzluğa qədər genişlənmək bütün ölkələri birliyə və yaxud da NATO-ya qəbul etmək iqtidarında olmadığını Kırım məsələsi birmənalı şəkildə sübuta yetirdi. Rusiya göstərdi ki, yeri gələrsə, qərbi mövqeyini nəzərə almadan da coğrafi sərhədlərin dəyişdirilməsinə gedə bilər və özünün genişlənmə siyasətində bunu nəzərə almalı olan Avropa 3 yoldan birini seçməlidir. Birincisi, Rusiya ilə açıq münaqişəyə girməklə Kremli inadından döndərmək, lakin təcrübə bunun ittifaqın imkanı xaricində olduğunu göstərdi və hətta kifayət qədər güclü olan NATO-ya da böyük müharibə sərfəli deyil. İkincisi, digər geosiyasi güclərlə birgə Rusiyanı zərərsizləşdirmək. Amma belə senarinin də perspektivi şübhəlidir. Çünki Çin də daxil olmaqla Rusiyanı dəstəkləyən dövlətlər də mövcuddur. Eyni zamanda Rusiya kimi nəhəng nüvə potensialı olan dövləti hərbi güc hesabına neytrallaşdırmaq qeyri-mümkündür. Üçüncüsü, Rusiya ilə birgə inkişaf modelini işləyib hazırlamaq. Bu, ABŞ-Çin əməkdaşlığı üçün nəzərdə tutulan C2 formatının analoqu ola bilər. Məhz belə senarinin Avropa İttifaqının maraqlarına daha çox cavab verdiyi bildirilir. Lakin bu kontekstdə perspektivi Kırım və Ukraynanın şərqindəki hadisələr kovuluyor. Belə reallıqlar qarşılığında Avropanın Rusiya ilə geosiyasi ittifaqa getməsinə inanmaq ən azı sadəlövlük olardı. Çünki bu, birmənalı şəkildə ittifaqın öz prinsiplərindən imtinası demək olardı. Beləliklə, yaxın perspektivdə Avropa İttifaqına 3 əlamətin xas olacağı nəzərə çarpır. Birincisi, ittifaqın tamlığı pozulur, bəzi üzv dövlətlərdə və birlik çərçivəsində mərkəzdən qaçma meyilləri güclənib, Brexit bunun ən bariz nümunəsidir. Eyni zamanda Frexit və digər belə halların da baş verə bilməsi istisna olunmur. İkincisi, Donald Trump'ın prezident seçilməsi ilə Washington-Brüssel arasındakı münasibətlərdə uzun illərdən bəri formalaşmış status quo da dəyişməyə başlayıb. Və üçüncüsü, qitədə miqrasiya balansının kəskin dəyişməsi burada sosial-siyasi fəsadların artacağına ciddi zəmin yaradır. Bununla belə, əksər analitiklərin fikrincə, hazırda Avropa İttifaqı dünyanın ən mütərəqqi və ən effektiv subyekti kimi qalmaqdadır. Bugünlük bu qədər. Sağ və salamat qalın.